Salam, əziz və dəyərli Spek izləyiciləri. Bizim şirkət tərəfindən Çin Xalq Respublikasından ixrac olunan belə bir gözəl Toyota Camry Sport 2 motor, tamamilə full opsiyalı gəldi Azərbaycanımıza çatdı. Avtomobil R19 disk təkərlə təmin olunmuş avtomobildir. Dediyim kimi və qeyd etdiyim kimi tamamilə full opsiyalı avtomobildir. Xeyirli uğurlu olsun bizim müştərimizə. Gəlin bir dənə içindən sizi tanış eləyim. İçində kombinirованlı oturacaqlar, elektrik oturacaqlar, həmçin 360 kamerasına qədər var. Onu da qeyd edeyim ki, avtomobildə panoramik lükdur. Arxa oturacaqdan qabaq pasajir oturacağın regulyovkasıdır. Həmçin elektron charging sistemidir. Yəni telefonunuzu qoyursunuz, charge eləyir və bir dənə də 360 kamerasını göstərdim. Avtomobil tamamilə qeyd etdiyim kimi 0 kilometrdir. Xeyirli uğurlu olsun. Kimsə belə bir gözəl avtomobil istəyirsə, bizim şirkətimizə müraciət eləyə bilər və tez bir zamanda avtomobilimizi inşallah Çin Respublikasından əldə edib sizə təhvil verəcəyik. Xeyirli uğurlu olsun.